Bu mövzumuzda biz Hərəmlər hərəkətini müzakirə edəcəyik. Dərsimizə keçməmişdən öncə biz bu dərsimizdə isyanın səbəblərini, hərəkətin başlanmasını, Babəkinin isyana rəhbərlik dövrünü, ən nəhayətində isə isyanın nəticələrini müzakirə edəcəyik sizlərlə. Hərəmlər isyanının səbəblərinə keçməmişdən öncə bildiyimiz kimi Ərəb xilafəti 630-da yaranır, 630-cu ildə Məhəmməd peyğəmbər tərəfindən yaradıldıqdan sonra İşğalçı siyasətinə başlanılır. Və bu işğalçı siyasətin nəticəsində Ərəbistan yarımadası, Afrika'nın şimal hissəsi, Yaxın Şərq, İran və Azərbaycan coğrafiyaları işğal edildi. Və bu işğalçılıqdan sonra Əməvilər sülaləsi bildiyimiz kimi 661-ci ildə hakimiyyətə gəldi, daha sonra 750-ci ildə Abbasilər sülaləsi əvəzlədi Əməviləri. Əməvilər və Abbasilər sülaləsi dövründə həmin bu işğal edilmiş yerlərdə bir narazılıq dalğası başladı. Və bu normal hazırlıq dalğasının səbəblərini indi sizlərlə müzakirə edəcəyik. Birinci səbəb ondan ibarət idi ki, Ərəblər işğal etdikləri yerlərdə köçürdükləri Ərəblərlə yerli əhali arasında, yəni fərqlər qoyurdular. Bildiyimiz kimi Ərəb xilafəti ə, sosial dayaq yaratmaqdan ötrüb, işğal etdikləri yerlərə Ərəb ailələrini köçürürdülər. Və bu Ərəb ailələri ilə yerli əhali arasında bir ayrı-seçicilik var idi. Bu da yerli halinin narazılığına, haqlı narazılığına səbəb olurdu. İkinci səbəb ondan ibarət idi ki, bizim yerli feydallarımızın əlində olan torpaqlar Ərəb alınıb Ərəb feydallarına verilirdi. Və yerli feydallar təbii ki bundan narazı olacaqdılar. Həmçinin feydalların narazılığı nə kimi bir istiqamət verərdi bu çıxışlara? Feydalların torpaqları əllərindən alınsa da amma Yerlilərin faydalıların nüfuzu harada qalmaqdaydı? Çünki Ərəblərin gəlişinə qədər artıq müəyyən bir kütlə həmin faydalıların asıllığı altında idi. Gəlib onlardan Ərəblər torpağı alıb ərəb faydalılarına versə də, həmin faydal narazı bizim yerli faydal narazı qaldığı təqdirdə, bizim yerli faydalın arxasında olan kəndli kütləsi də istərsə məz narazı qalacaqdır faydalın bir növ diktəsi ilə. 3-cü səbəb ondan ibarətdir ki, Əməvilər və Abbasilər dövründə başlayan artıq ağır vergi siyasəti. Bildiyimiz kimi, ə, artıq müəyyən müddətdən sonra Ərəblər apardığı müharibələrdə bir az müşkilə düşürlər və bu iqtisadi çətinlikdən xilas olmağın yoluna vericiləri artırmaqda görürlər olunur. Vergilər artırıldığı üçün təbii ki, vergilər yerli əhalinin hesabına ə, təmin edilirdi. Buna görə də ən çox da işə qəbul edilmiş yerlər bu vergi yükünə ə, sahib idilər. Buna görə də yerli halı bu vergi məsələsi də onların narazılıq doğuracaq amillərindən biri kimi seçiləndirmə olur. Sonuncu amil isə İslam amili idi burada. Bir şeyi məsələn bir empatiya quraq burada bizim yerli halı tutalım ki, İslam dinini ərəblər də mənimsəyirlər və təbii ki, İslam dinini siz hansı millətdən mənimsəyirsinizsə, o millətin həmin dinə daha çox əməl etməsini gözləyəcəksiz. Bu labüdtdir. Amma müəyyən müddətdən sonra artıq yerli halı görür ki, işğal edilmiş ərazilərdəki yerli halı görür ki, yəni Ərəblər artıq əvvəlki kimi İslam dininin şərtlərinə, ənənələrinə ciddi əməl etmirlər. Və burada artıq yerli halda istərsəm hansı şuur formalaşa bilər? Deməli, bunlar bizi din amili ilə işğal etmək istəyirlər. Və bu kimi səbəblər artıq həm Mərkəzi Asiyada, İran'da, Azərbaycanda və bir sıra yerlərdə Ərəblərə qarşı bir haqlı isyanların başlanmasına gətirib çıxardı. İndi isə xürrəmlər hərəkatının biz ümumi xüsusiyyətlərinə baxaq. Görək bu isyan nəyə qarşı idi və isyan qarşısına nəyə məqsəd qoymuşdu, nə istəyirdi. Birincisi, bu isyanın əsas tələblərindən biri ümiyyətlə yönəldiyi əsas amil İslam deyildi. Bu e, biraz dövrümüzdə mübahisəli məsələlərdən biridir burada. Bunu geniş bir arxainada, yəni müzakirə etmək olar, amma dərsimizin mövzusu bu deyil əsas. Bu hərəkətin əsas qarşı olduğu ideoloji İslam ideologiyası deyildi. Burada əsas sosial-iqtisadi və siyasi amillər əsas hədəf idi Xurramlılar hərəkətində. Nə idi burada? Deməli, birincisi Abbasilərin Azərbaycanə yeritdiyi ağır vergi siyasətidir və Abbasilərin buraları idarə etmək üçün təyin etdiyi əmirlər verici yığın şəxslər bu kimi şəxslərin özbaşınalığı idi. İkincisi əsas məqsəd oydu ki, Ətorakçı bir cəmiyyət, sosial və maddi cəhətdən bərabər olan bir cəmiyyət qurulmasını tərəfdar idilər bunlar. Və ən əhəmiyyətli siyasi amil ondan ibarət idi ki, bunlar Azərbaycanın istiklaliyəti uğrunda mübarizə apardılar. Yəni bu sıradan bir kəndin, sıradan bir üsyan kimi görünə bilər, amma üsyanın həqiqətən bu üçüncü qeyd etdiyimiz üçüncü amil çox önəmli bir amildir. Yəni Ərəb xilafətindən ayrılıb və yeni bir dövlət yaratmaq istəyirlər bunlar. Yuxarıda ilk 2 bənddə qeyd etdiyimiz şərtlər altında. Bu isyanın e, belə deyək iştirakçılarına baxsaq, iştirakçıları kəndlilər, şəhərlilər, bunlar təbii ki var və yerli feydalılar da biz burada görürük. Yerli feydalıların bura niyə qoşulduğunu bir öncəki slaytta biz müzakirə etdik. Çünki yerli feydalılar narazı idilər. Niyə? Çünki onların torpaqları əllərindən alınmışdı, hakimiyyətləri əllərindən alınmışdı. Ona görə də ərəb müxalifətinə qarşı olan istənilən bir çıxışlara yerli feydallar hə deməli idilər onu dəstəkləməli idilər. Bu belə. İndi isə hərəkətin başlanması məsələlərinə keçək. Birinci başda gəlir bu xurramələr, xurram sözü nə deməkdir? Xurramələr, eee, bildiyimiz kimi xurrəm sözündən meydana gəlir. Xurrəm türk dilində şad Pīravan Fars dilindəsə od günəş mənalarını verir. Təxminən bunlar 60 il müddətinə mübarizə aparmışdılar və bu 60 illik müddət ərzində bayaq dediyimiz amilləri gerçəkləşdirməyə çalışmışdılar. Bu hərəkətin əsas kökündə yatan bir ideologiya var, mezdəklik var burada. Mezdəklik bildiyimiz kimi sosial və Əmlak bərabərliyi ideyasını təlqin edən bir hərəkət olmuşdu Sasani elərin dövründə və Xurrəmləri də onların bir növ ideya davamçıları kimi səciyəyələndirilir. Və Azərbaycanın yadellə əsarətindən azad etmək onların əsas məqsədlərindən biri idi burda. Baq bir İslam amilini qeyd etdi biz burda ki, İslam amilinə qarşı değildilər filan. Burda dediyim kimi biraz ə, haçalanma var bu fikirlərdə. Bu hesablamanın səbəbi ondan ibarətdir ki, həmin dövr tarixçiləri, xüsusən də bildiyimiz kimi, həmin dövr Azərbaycan tarixini biz əsasən ərəb tarixçilər və həmin ərəb tarixçilər və saray tarixçiləri olublar. Və həmin saray tarixçiləri də saraya qarşı olan, dövlətə qarşı olan istənilən bir hərəkəti götürüb yaza bilməzdilər ki, bu Abbasilərə qarşı idi. Onu mütləq nəyinnəsə damğalamalı idilər ki, Bu arasında Abbasilər daha yaxşı işlədilər, Abbasilər daha mülayim bir siyasət yürütdülər, amma bular İslama qarşıdılar kimi bir xalqın gözündə, xilafətin gözündə bir e, anlaş iş formalaşdırmalı idilər. Bu yanlışlıqlar oradan gəlir. Amma bayaq dediyim fikrin üstündə qalıram mən, hə? bu biraz müzakirə olması bir şeydir. Bu bizim dərsimizin mövzusu deyil. Daha sonra isə biz e, nəyə baxacağıq? 778-ci ildə artıq körəmlərin ilk çıxışları başlayır. Bunlara mənbələrdə hətta el-müxəmmirə də deyirlər. El-müxəmmirə sözü mənası qırmızı geyinənlər. Hətta burada babəkin geyimindən də siz onu görə bilirsiniz. Qırmızı geyinənlər. Bu qırmızı geyinənlər 778-ci il və 808-ci ildə orta hesabla 2 dənə çıxışları oldu və bu çıxışlar uğursuzluqla nəticələndi. Və həmin dövrdə hələ də babək deyildi isyanın rəhbəri. Babək 816-cı ildən gələcək isyanın rəhbərliyinə. Bu dövrlərdə Cavidan və Əbu İmrandır. Cavidan və Əbu İmran hər ikisi isyanın rəhbəri olsa da, amma bunların arasında bir keçimsizlik var idi. Bir yola getmirdilər bunlar. Ədavət hökm sürürdü. Nəhayətində bu ədavət onların ikisinin bir-biri ilə vuruşmasına və hər ikisinin ölümcül yaralanması. Döüş meydanında Əbu İmranın ölümü, Cavidanın ölümcül yaralanması və bir neçə gündən sonra Cavidanın ölümü ilə nəticələndi. Və ondan sonra artıq Babək isyanının rəhbərliyini əl aldı. Bu isyanın mərkəzi yerləşirdi Bəz şəhərində. Bəz şəhəri yerləşir bax burada. Təbrizin şimal hissəsi, Ərdəbilin isə şimal-qərb hissəsində yerləşirdi burada. Babəkin başçılıq dövrü 816-837-ci illəri əhatə edir. Hərəkətə rəhbərlik dövrü. Və bu dövrlər ərzində Babəkün dövrünə görə nələr baş verir burada? Babəkin çox yaxın bir silahdaşları var idi. Bura <coughs> Abdulladıdır, Muaviyədir, Tarxandır, Adindidir, bu kimi ə, şəxsləri saya bilərik. Babək öz ətrafında əsasən güclü sərkədəlləri seçib onlara müəyyən vəzifələr verməklə müəyyən dəstə rəhbərləri təyin edirdi. Onları güvəndiyi adamlar əsas. Babəkün dövründə üsyan iştirakçıları içərisində ən çox üstünlük kəndlilərə verilirdi və kəndlilər təlimlər təbii ki, sıravi kəndlinə gətirib ə, ordunun tərkibinə daxil etsən, o sıravi kəmli hərbi ə, bir qabiliyyəti olmadan bir işə yaramır. Sizsən minlərlə və yox yüz minlərlə gətir. Bu bir işə yaramayacaq. Ona görə onların təlimi falan bu kimi işləri də qaydasına qoyurdu burada. Təbii ki, şəhər yoxsulları, bayaq dedim şəhər yoxsulları və yerli feydalılar da bu üsşəndə olduğu kimi var idilər. Hətta Babək burada ətraf ərazilərdə də və qeyri-azərbaycanlılardan ibarət nə qədər Ərəb xilafətinə qarşı olan qüvvələr varsa, onlarla da işbirliyi içərisində idi burada. Babəkin Bu kimi tədbirlərin nəticəsində nə baş verdi? Qısa müddət ərzində, demək olar ki, Azərbaycanın cənub əraziləri tamamilə Ərəb əsərlətindən azad edildi. Kİ siz xəritədə onu yaşıl şərti işarəsi altında görürsünüz. Və ondan sonra artıq bu hərəkət ətraf ərazilərə yayılmağa başladı. Məsələn, burada siz artıq bu üsyanın yayıldığı geniş bir coğrafiyanı. Hardasa indiki İranın demək olar ki 90% hissəsini əhatə edir. Üssən o yerlərə qədər yayıldı, getdi. <coughs> Ondan sonra artıq təbii ki, görə indi bu ərəblər bunlara qarşı nə tədbir görəcəklər. İlk əvvəllərdə ərəblər bunları çox da ciddiə almırdılar. Yəni sıravi bir üsyan kimi yanaşırdılar. Amma müəyyən müddət sonra artıq e, bunların da bir şey qeyd edib Ərəblərin bu hüsnə dırnağırası baxmasının bir sıra səbəbi var. Çünki 778-də, 808-də bu kimi hər ikisində Ərəblər onları məğlub etmişdilər deyə, yəni bunu qısa müddətli sayırdılar ki, dalbadal məğlub edildikdən sonra onların müqaviməti qırılacaq və hər kəsən öz evinə, eşinə gedəcək kimi bir düşüncə formalaşmışdı Ərəblərdə. Amma belə olmadı. Babək Hüsnə rəhbərliyi ələ aldıqdan sonra bütün yarım qalan işlərin hamısını toparladı və böyük bir hüsnə çevirdi bu. Söhbət gedir Xəlifə Əl-Məmunun dövründən. Xəlifə Əl-Məmunun dövründə 819-cu ildə Babəşə qarşı bir böyük ordu göndərildi. Və bu ordu məğlub edildi. Və bundan sonra artıq ərəblər işin ciddiyyətini fərqinə vardılar. Ondan sonra artıq Dalbada bu kimi ərəblərlə toqquşmalar davam etməyə başlayacaq. Nələri misal göstərə bilərəm də, hansı döyüşlər misal göstərə bilərik biz burada? 829-cu il 81-ci 80-ci sər döyüş. 1-ci 80-ci sər döyüşündə Ərəb xilafəti böyük bir qüvvə ilə gəlibdir və əsas məqsədi nədir? Məs burdakı Bəz qalasını tutmaq idi. Bəz qalasının yerini bayaq göstərdik biz sizə. Və nə baş verdi? Budur 80-ci sər döyüşündə təxminən 30.000-ə yaxın Ərəb qoşunu məhv edildi və Ərəblər təbii ki məğlub oldular. Xorəmlər qalib gəldilər. 830-cu ildə isə 1-ci Həmidan döyüşü baş verdi. Bu döyüşdə yenə də ərəblər məğlub oldular, xurramlılar qalib gəldilər və Həmidan şəhəri azad edildi. Həmidan şəhəri harda yerləşir? Qəzvinin cənub-qərb hissəsində. Gördüyümüz bu yerdə yerləşirdi. Və 1-ci Həmidan döyüşündən sonra artıq ərəblər dediyim kimi buna qarşı bir tədbir görməldilər ki, bu iş belə davam edə bilməz. Dalbata Ərəblər məğlub olurlar. Xəlifə Mütəssimin dövründən söhbət gedir. Xəlifə Mütəssim artıq Məmunun ölümündən sonra Mütəssim gəldi. Xəlifə Mütəssimin dövründə Xurremlər artıq əsas düşmən ə, belə deyim, əsas düşmən elan edildilər və Ərəblər apardıqları bütün müharibələri, xüsusən Bizansla aparılan müharibəni dayandırdılar və bütün qüvvələrin hamısını xürrəmlər üzərinə cəmləşdirdilər. Bu əslində Məmunun bir vəsiyyəti idi. Məmun Möhtəsimə bunu vəsiyyət etmişdi. Hətta orada dəstəklərimizdə belə bir mənbə də var ki, Möhtəsim Məmun, Məmun daha doğrusu, Möhtəsimə deyir ki, xürrəmlərə qarşı ən fəal və ən dəyənətli adamını göndər ona pul, silah, süvari və piyada qoşununa təchiz et onu. Əgər xorramlara qarşı mübarizə uzanarsa, onda onların üzərinə bütün dostların və köməkçilərlə birlikə özün get. Məmun ötəsib bunu vəsiyyət edir. Mötəssim də Məmunun vəsiyyətini yerinə yetirir, Bizansla aparılan müharibələrə dayandırır və bütün qüvvələrin hamısını Babəkin üzərinə yölləndirir. Bu nəticə verirmi? Bəli verir. 833-cü ildə İkinci Həmedan döyüşü baş verir və ikinci Həmedan döyüşündə Ərəblər qalıb gəlirlər artıq və Xurrəmlər ilk dəfə ciddi bir məğlubət aldılar burada. Təkcəldə bir şey qarışdını Xurrəmlərin ilk məğlubəti. Bu Xurrəmlərin ilk məğlubəti deyil. Bayaq dediyim kimi 778 və 808-ci illərdə də Xurrəmlər məğlub olmuşdurlar. Bu Babəkənin ilk məğlubətidir və Xurrəmlərin ilk ciddi məğlubəti kimi dəyərləndirmək olar. Bunu. Bundan sonra artıq 833-dən sonra Ərəblər cəsarətләнirlər və bu işi tamamilə kökündən bitirmək istəyəcəydilər. Ona görə də Xəlifə Mütəsim xilafətlə ə, xilafətin qoşun, həmin o babəklə vuruşacaq xilafət qoşunlarının rəhbərliyinə Afşin Heydər ibn Kafsı gətirir 835-ci ildə. Afşin ordu komandanı təyin edildikdən sonra öz iqamətgahını Bərzəndə, Bəz şəhərinin yaxınlığında yerləşən Bərzənd şəhərinə köçürdür ki, vəziyyəti nəzarət altında saxlasın və ondan sonra artıq xurremlərin ümumiyyətlə bütün gedi-gəlişatlarını izləsin deyə bu addımı atır. Ondan sonra təbii ki, bu Bəz qalası biraz həmin dövrün nəqliyyatı üçün çox çətin bir yerdə idi. Yəni döyüş arabalarının, piyadanın hətta gedib ora çıxması orada hücum əməliyyatı ota müdafiə olmaq asan bir şeydir amma ora hücum əməliyyatının təşkil edilməsi biraz çətin məsələ idi. Afşanda bu çətinliyi yaradan qaldırmaqdan ötürü nəqdə orada dağılmış qala, yollar, ə, nəqliyyat amilləri varsa bunların hamısını təmir etdirir. Qoşunun rahat hücum və rahat geri çəkilməsi məsələlərini həll edir burada. Və başlayır artıq Xurremləri daxildən parçalamağa. Kurəmlərin daxilə nifaq salır, onun yaxın silahdaşlarını bir-bir sui-qəsdlərlə aradan çıxdırır və kənardan Babəklə müttəfiq olan bir sıra şəxslər pulla ələ alınır və artıq Babəki bir siyasi cəhətdən parçalamağa başlayır burada. Bu amillərdən sonra 836-cı ildə ikinci əştərsə döyüş baş verir. İkinci əştərsə əştəslər döyüşü hər yenə də xurramların qələbəsi ilə bitir. Amma 837-ci ildə artıq Bəz qalası mühasirəyə alınma bilər. Bəz qalası mühasirə alınandan sonra artıq Babəkin bir çıxış yolu yox idi. Babəkin burda səhvi nədən ibarət idi? Əvvəllər Bizans özü Babəkə bir yerdə mübarizə aparmaq təklif etmişdi, çünki ortaq düşmən anlaşçıları var bunların. Babək isə bunlar razılaşmamışdı. Amma artıq vəziyyət iş hal belə olandan sonra bəz qalası mühasirə alınandan sonra Babək tez bir zamanda qalanı tərk edib Bizansla ittifaq qurma eşqinə düşür burda. Amma mühasirədən çıxması çox da asan olmur. Və bu e, zaman Avşin özü Babəkə e, sült təklif edir. Sülh deyəndəki, yəni silahı yerə qoy, gəl sən sənin kimi güclü bir sərkərdə təbii ki, bizim xilafətə lazımdır gəl bizim ordun ordunla bir yerdə, dəstənlə bir yerdə. Bizim orduya qatılıb gedək düşmənlərimizlə sıcaca vaşaq. Belə bir təklifnə çıxış edir Afşin. Təbii ki, Babək bunlar razılaşmır. Və gizli yollarla Qalanı tərk edir, gedib özünə müttəfiq axtarmağa Bizans istiqamətində. Amma Sünik istiqamətində o Səhlimin Sımbat adlı bir şəxsə əsir düşür. Əsir düşmür. Əslində səhrilə Mısbatonu aldadır, sonra əsir kimi götürür ərəblərə, təhvil verir. Buna da artıq Xərrəmlər hərəkətinin yekunlaşmağa doğru gedir. 837-ci ildə isə bu Bəz qalasının ə, təslim olmasının bir sıra səbəbləri var idi. Ən əsas səbəbi isə ondan ibarətdir ki, mancanaqlardan istifadə edirdilər. Mancanaqlar ə, yad bir ifadə deyil, bizim tarixşünaslıqda biz əsasən bunu monqollarda falan ə e, görəcəyik divar dağdan maşınlarda bu bunlar şəkildə gördüyünüz bu mancanıqlardan istifadə edirdilər onlar. Və bu e, qalaların dağıdılmasına piyada qoşumlarının savaşını çətinləşdirirdi. Babək əsir alındıqdan sonra Samirə şəhərinə aparıldı. Samirə şəhəri gördüyünüz kimi burada yerləşir və Samirə şəhərində 838-ci il mart ayının 14-də eydam etdil deporta. Və ondan sonra heç ə, bir haşədə çıxaq burda. Afşin də öz ağqibəti yaxşı olmadı. Afşin də ə, təbii ki bu xurremlər hərəkətini yatırdıqdan sonra nüfuzu artır. Afşini mərkəzdə istəməyən, Samirət, Samirədə istəməyən ə, məmurlar çıxır. Başçılar onlar Afşinə qarşı ə, bir anti-təbliğat aparmağa. Və ə, xəlifənin qulağına çatdırırlar ki, Afşin Əslində Babəkə sülh təklif etməmişdi. Əslində Afşin Babəkə deyirdi ki, gəl qoşunlarımızı birləşdirək, bir yerdə Ərəb xilafətinə qarşı mübarizə aparaq, hakimiyyəti devirib əlalaq. Belə bir şeylər çatdırırlar Ərəb xəlifəsinin qulağına və nəticədə Afşinin də edam olunması qaçılmaz olur. Yəni bir zamanlar Babəki əsir alıb aparıb nüfuzunu artıran həmin Afşin sonra yenidən həmin amilə görə elə eytam etləcəydi. Dərsimiz bu qədər. Nə kimi suallarınız olsa, videonun şərhlə hissəsində yaza bilərsiniz. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayasız. Təşəkkür edirəm.